Salam əziz izləyicilərimiz, hər birinizi xoş gördük. Mən Fiz Tədris Mərkəzinin kimya müəlliməsi Lalə Əliyeva. Biz bugün sizinlə kimyanın ilk anlayışlarının valentli kimya formularının tərtibi mövzusunun tapşıqlarının həllinə baxırıq. Bizim tapşıqlarımız bildiyimiz kimi test toplusundandır. Onu da qeyd etmək istərdim ki, bizim bu videomuz həm abituriyentlər, həm əlindən işə qəbuluna hazırlaşanlar və eləcə də sertifikat imtihanına hazırlaşanlar üçün nəzərdə tutulmuşdur. Və siz də videomuzu bəyənərək kanalımıza abunə ola bilərsiniz və həmçinin videomuzu digər insanlarla da paylaşaraq onların da yararlanması üçün bilavasitə rol oynaya bilərsiniz. İndi isə vaxt itirmədən keçək tapşırıqlarımızın həllinə. Baxırıq birinci sualımıza. Manqan oksid birləşməsinin formulunu müəyyən etməyimizi tələb edir bizdən. Baxın, oksigen sabit kivalentli elementlərə deyilmi? Manqan isə bizə 7 valentli olaraq verilibdir. Normalda manqan dəyişkən valentli elementdir. Oksigenin ikisini biz yazırıq manqanın indeksinə, manqanın 7-sini yazırıq oksigenin indeksinə. Bizim birləşməmiz bu şəkildə olur. D variantı doğru cavab variantımızdır. İkinci sualımız da onun kimidir. Lakin gəlin birlikdə edək. Deməli, oksigenin ikisini yazırıq manqanın indeksinə, manqanın 4-ünü isə yazırıq oksigenin indeksinə. Və biz formulları təyin edərkən, kimya formulları biz tərtib edərkən demişdik ki, biz bunu nə edə bilərik? İxtisar edə bilərik. İxtisar edə bilərik elə deyilmi? O zaman biz bunu 2-yə ixtisar edən zaman bizim formulumuz bu şəkildə olacaq. Baxın, bu şəkildə. Yəni, manqan 4 oksid. Doğru cavab variantımız Y variantıdır. Üçüncü sualımıza baxırıq. Valentliyə əsasən ferrum oksid birləşməsinin formulunu müəyyən edin. Amma biz bilirik ki, oksigen sabit ki, valentli elementdir. Ferrum isə 2-3 valentliyi təşkil edir. O zaman mən nə edirəm? Bu, oksigenin ikisini ferrum indeksini yazıram. Dəmirin 3-ünü isə oksigen indeksini yazıram. Bu şəkildə bizim birləşməmiz əmələ gəlir. Daha sonra 4-cü suala baxırıq. Birləşmədə karbon neçə valentlidir? Baxın, biz birləşməyə baxırıq. Bizim birləşməmiz bu şəkildədir. İlk görünüşdə mən deyirəm ki, karbon 4 oksiddir. Bu elə deyilmi? Yəni, karbon 4 oksid oxunur. Necə olur ki, bəs bunu biz oxuyuruq? Ah, bu onun açıq variantda verilmiş, belə deyim, göstəricisidir. Valentliyi həmçinin nəyinə təyin edirik biz? Biz həmçinin deyirdik ki, valentlik kimyəvi rabitələrin də hesabına əmələ gəlir. Yəni, kimyəvi rabitənin göstəricisidir daha doğrusu. Mən burada 1, 2, 3 və 4 dənə rabitə saydım, elə deyilmi? Deməli, bizim karbonumuz 4 valentlidir. Bitdi. Daha sonra baxırıq 5-ci sualımıza. Bizə, əslində bizim bu birləşməmiz H2SO4, yəni sulfat turşumuzdur. H2SO4-də kükürt neçə valentlidir sualını verir bizə. Yaxşı, çox gözəl, əslində çox asan sualdır. Niyə? Çünki mən nə edirəm? Bir, mən rabitələrin sayını sayıram. 1, 2, 3, 4, 5 və 6. Deməli, H2SO4-də sulfat turşumuzda kükürt 6 valentliliyi təşkil edir. Və siz deyə bilərsiniz ki, nəyə görə bu rabitələr nəzərə alınmadı? Bu rabitələr nəzərə alına bilməz. Çünki kükürdə birləşən rabitələrdən söhbət gedir. Ona görə də biz yalnız bunları saydıq. 6 valentliliyi təşkil etdi bizim kükürümüz. 6-cı suala davam edirik. Birləşmədə fosfor neçə valentlidir? Bizim birləşməmiz, baxın bu şəkildə, orta fosfat turşumuzdur. Və orta fosfat turşusunda fosforun neçə valentli olduğunu bilmək üçün nə edirik? Təbii ki, rabitələrimizi sayırıq. 1, 2, 3, 4 və 5 kimyəvi rabitəmiz 5 ədəddir. Ona görə bizim fosforumuz 5 valentlidir. Hansı birləşmədə kükürt 4 valentlidir? Baxın, birinci birləşməmizdə kükürt 2 valentlidir. Çünki bizim misimiz 1-2 valentliyi təşkil edir. Əgər 2 valentin olsaydı, sadəcə bu şəkildə olacaq idi. Deməli, burada 1 valentlidir ki, bu şəkildə olub. Bizim, yəni, misimiz 1 valentlidir, kükürdümüz isə 2 valentlidir. Baxırıq B variantına. Bəli, doğru cavab variantımız B variantıdır. Niyə? Baxın. Gəlin, biz formulu tərtib edək. Oksigen neçə valentlidir? 2. Eləmi? Sabit ki valentli elementdir də. Və mən kükürdüm valentini tapmaq üçün 2-ni vururam 2-yə. 4. Deməli, kükürd 4 valentlidir. Bitti. Misal üçün gəlin, lab SO3-ü yoxlayaq. Baxın.
Buradaki Kürt 6 valentlidir. Niye? Oksijen de çok valentlidir. 2. 2'ni vurdum 3'e 6. Demek ki Kürt burada 6 valentlidir. Diğer iki kükürt, 4 oksit kükürt, 6 oksit. Bu şekilde gelir, devam edir bizim tertibimiz. Daha sonra biz baxırıq 8-ci sualımıza. Hansı birləşmədə kükürt 2 valentlidir? Elə A variantı özünü burada doğruldur. Niyə? Çünki natrium sabit bir valentli elementdir. Yəni gəlin yazaq, natrium və kükürtü yazaq. Natrium biz bilirik ki, sabit bir valentli elementdir. Deməli kükürt burada 2 valentlidir ki, natriumun indeksində artıq 2 var. Elə deyilmi? Daha sonra biz 9-cu suala baxırıq. Hansı birləşmədə kükürt 6 valentlidir? Baxın, heç məsəl üçün kuprum S. Burada hər biri 2 valentlidir. SO2. Burada kükürt 4 valentlidir. Kükürt xlor 2. Deməli burada kükürt 2 valentlidir. Ferium 2 S3. Burada kükürt 2 valentlidir. Niyə? Çünki ferium dəmir burada 3 valentli göstərilib. Kükürt 2 valentli göstərilib. Lakin SO3-də isə kükürt 6 valentlidir. Niyə? Çünki oksigen 2 valentlidir. Yəni biz hər zaman, belə bir söz deyim sizə əziz izləyicilərimiz, biz hər zaman testlərlə işləyən zaman, xüsusilə də valentli işləyən zaman diqqətlə baxırıq ki, ən birinci biz sabit valentli elementləri tuturuq. Ən birinci sabit valentli elementlərlə işləyən zaman formularımız daha düzgün tətbiq eləmək olur. Mən bilirəm ki, oksigen sabit 2 valentlidir. 2-ni vururam 3-ə, elir 6. Deməli, 6 valentli burada kükürtdür. Elə deyilmi? Yəni, Y variantı. Daha sonra baxırıq 10-cu sualımıza. Hansı halda oksidin formulu düzgün göstərilmişdir? Gəlin, baxaq. Bizə fosfor 2, oksigen 3 verilib. Belə şey ola bilməz axı. Oksigen 2-dir, fosfor 5-dir. Burada oksigenin ikisi gəlib fosforun indeksinə. Fosforun 5-i də olmalıydı oksigenin indeksində. A variantı düzgün deyil. B variantına baxıram. Oksigen 2 valentlidir, alüminium 3 valentlidir. Bəli, doğru cavab variantımız B variantıdır. Yəni, misal üçün, Y variantına baxın. Burada artıq 2 olmalı deyildi. Burada da bu 2 olmalı deyildi. Burada isə burada 2 olmalı deyildi, burada 2 olmalıydı. 11-ci sualı sizə tapşırıq olaraq verirəm. Elə indi videonu saxlayın. 11-ci sualın cavabını özünüz həll edin. 12-ci suala baxırıq. Hansı metal birləşmələrdə bir valentlidir? Yəni ki, bizdən sabit valentli element soruşur. Elə deyilmi? Sabit valentli. Misal üçün, mən artıq görürəm ki, elə A variantı natrium sabit valentli elementdir. Hidrogen, litium, natrium, kalium, rubidium, sezium və fluor bizim sabit bir valentli elementlərimizdir. Kalsium 2-dir, magnezium 2-dir, alüminium 2-3-dür, ferium dəmir də 2-3 təşkil edir. Daha doğrusu, alüminium sabit 3 valentli elementdir. Doğru cavab variantımız A variantıdır. 13-cü sualda onun kimidir? Kalsium 2 valentlidir. Baryum bizdə sabit 2 valentlidir. Kalium isə bəli sabit 1 valentlidir. Alüminium isə 3-dür. Xrom da bizim dəyişkən valentli elementimizdir. Baxırıq 14-cü sualımıza. Valentliklərə uyğun olaraq hansı formul düzgün göstərilməmişdir? Bunu da sizə tapşırıq olaraq verirəm. Daha sonra 15-ci sualda sizə tapşırıq olaraq verirəm. 16-cı suala davam edirik. Hansı elementin ən yüksək valentliyi onun dövrü sistemdə yerləşdiyi qrupun nömrəsinə uyğun deyil? Baxırıq A variantına fosfor 15. Fosfor neçənci qrupda yerləşir? 5-ci qrupda yerləşir, elə deyilmi? Fosforun valentliyi neçədir? 3 və 5. Deməli, fosfor deyil. Fosfor uyğun gəlir. Flora baxırıq. Flor neçənci elementdir? Flor 8, daha doğrusu 7-ci elementdir. 7 B qrupunda yerləşir. Bəs yaxşı. Neçə valentlik göstərir? Təbii ki, 1 valentlik göstərir. Deməli, uyğun gəlməyəni flordur. Növbəti sualda onun kimidir? Onu sizə tapşırıq olaraq verirəm. Siz bunu bilirsiniz, Mendeleyev cədvəlinə işləməlisiniz. Daha sonra, yəni həmçinin valentliyinə uyğun Mendeleyev cədvəlinin yerləşdiyi qrupuna uyğun işləməlisiniz. Daha sonra 18-ci suala baxırıq. Bir valentli X elementi verilib bizə və onun oksidinin formulunu tərtib etməyimizi istəyir. Yaxşı, gəlin buradan yazaq da. X bir valentlidir, elə deyilmi? Oksidimiz də, oksigen də 2 valentlidir, eləmi? O zaman biz bura 2 yazırıq, bitdi. Düzgün cavab variantımız B variantıdır. 19-cu sualda onun kimidir?
20-ci suala baxırıq. Hansı sıradakı elementlərin hamısı dəyişkən valentlidir? Baxın. Xrom, natrium, xeyr, natrium burada artıq variantımızı körladı. Kükürt, kalsium, fosfor. Kalsium sabit valentli olduğu üçün körladı. Baxırıq. Dəmir, fosfor və kükürt həqiqətən də bizim dəyişkən valentli elementlərimizdir. Daha sonra 21-ci sualda onun kimidir? 22-ci sualımıza baxaq. X metalı azot ilə X3N tipli birləşmə əmələ gətirirsə, onun xlor ilə birləşməsi hansı formula uyğun gələr? Baxın, azot neçə valentlidir? 3. Eləmi? Deməli, X-imiz 1 valentlidir. Yəni, hansı metalımız 1 valentlidir. Ola bilər burada natrium olsun, kalium olsun. O zaman bu şəkildə olub bizim formulumuz. Və bizdən onun xlorla birləşməsini soruşursa, o zaman bunun xlorla birləşməsi, baxın, elə bu şəkildə də olacaq. A variantı bizim doğru cavab variantımızdır. 23-cü sualda onun kimidir? 24-cü suala baxaq. Dəyişkən valentli elementləri göstərin. Əslində qalsa bu tip suallarımız bilirsiniz ki, yalnız və yalnız elə bizim valentliyi göstərən cədvəlimizin suallarıdır. A variantında misal üçün kalsium 2 valentli olduğu üçün götürmürük. Lakin bəli, B variantında dəmir və fosfor hər biri dəyişkən valentlilik göstərir. Ona görə də B variantı bizim doğru cavab variantımızdır. 25-ci sualda onun kimidir? Sadəcə sabit valentli elementləri göstərir. O zaman da biz bunu təbii ki təyin edə bilirik ki, florla maqneziyum sabit valentli elementlərdir. 26-cı suala davam edirik. Hansı elementlər dəyişkən valentlidir? Gəlin baxaq. Mis sabitdir yoxsa dəyişkən? Təbii ki, dəyişkən 1-2 valentlilik göstərir. Kalium sabitdir. Fosfor sabit deyil. Maqneziyum isə sabitdir. O zaman doğru cavab variantımız mis və fosfor. 1 və 3 A variantı doğru cavab variantımızdır. 27-ci sualda onun kimidir? 28-ci suala baxaq. Valentliklərə uyğun olaraq hansı formullar düzgün göstərilmişdir? Gəlin baxaq da. Deməli, mən bilirəm ki, oksigen 2 valentlidir. O zaman burada 1-2 olmalıydı. Ona görə birinci düzgün göstərilməyib. İkinciyə baxıram. Maqneziyum 2-dirsə, oksigen də 2-dir. O zaman burada 2 olmamalıydı. Bu da düzgün göstərilməyib. Aha, silisium 4 oksid düz göstərilib. Daha sonra baxıram. Fosfata, fosfor 2, oksigen 5, bəli, oksigen 2-dir. O zaman da 1, daha doğrusu 3 və 4 bizim doğru cavab variantımızdır. 29-cu suala baxırıq. Valentliklərə uyğun olaraq hansı formullar düzgün göstərilmişdir? Baxın, mis 2 valentli göstərilibsə burada, mən bilirəm, oksigen daha sabit 2 valentli elementdir, elə deyil. Ona görə bu yazılır səhvdir. Bu 2 burada olmamalıdır. Birinci getdi. İkinciyə baxırıq. Bəli, bunun yazılışı düzdür. Baxın, oksigen 2 valentlidir. 2 dəfə 3, 6. Baxırıq, burada heç nə yazılmıram. Oksigen də 3 yazılır. Bu doğrudur. Üçüncüdə baxırıq. Azot 2 valentli verilib bizə. Oksigen də 2-dir. O zaman burada 2 yazılmamalıdır. 3 getdi və 4 bizim doğru cavabımızdır. Baxın, mangan 4 valentli, oksigen də sabit 2 valentli olduğu üçün. Bəli, qoyun bunu. Aha. Oksigen sabit 2 valentli olduğu üçün 2 bura gəlir, 4 bura ixtisar etdikdə mangan o 2 şəklində qalır. Doğru cavab variantımız 2 və 4-dür. D variantı doğru cavab variantımızdır. Baxırıq 30-cu suala. 30-cu sualı mən sizə tapşırıq vermək istəyirəm. Niyə? Ona görə ki, baxın, bu tipdə suallar biz az öncə sizinlə işlədik. Baxın, xlor X, xlor 2 elementi və X2O birləşmələri əmələ gətirirsə, aşağıdakı formullardan hansı doğru deyil? Deməli, burada, bizim X-imiz neçə valentlidir? 1 valentlidir burada. Daha doğrusu 2 valentlidir, üzr istəyirəm. 2 valentli birləşmə əmələ gətirib ki, xlor burada 2 olub. Burada isə X-imiz 1 valentli elementdir. Deməli, bizdə hansı elementdir ki, o həm 1 və 2 element 2 valentlilik göstərir? Onu tərtib etdikdən sonra digər formulların hər birini yerinə qoyaraq tapa biləcəksiniz. Valentlikləri yerinə qoyaraq və həmçinin turşu qalıqlarını nəzərə alaraq siz bunların hər birini
yerini vurup tapabileceksiniz. Eğer tapabilmeseniz yine de şerhler bölmesinde yazın. Bu sualın həllini mən sizin için yeniden çekim gösterin. 31. sualla devam edirik. Kloroksidinin 18,3 gramında 112 gram oksigen var. Ne güzel. Oksigen formulu müəyyən edin. Biz ümumiyyətlə formulları müəyyən edərkən bizim belli bir düsturumuz var idi. A'nın B'ye olan nisbəti bərabərdir. Nəyə? Misal üçün x, y-dən hesab götürək. Misal üçün mx. Burada ayrı x olsun. Aha, bölünsün. My. Birin böyük, birin balaca yazsın. Bu da ayrı y şəklində yazılsın. Aha. Biz bunu yazdıqdan sonra bizə verilən məsələni həll edə bilərik. Xlor oksidinin deyirsə, xlor oksidin. Və misal üçün, xlor oksiddir, A və B yazıram. Çünki mən bilmirəm, axı nədən söhbət gedir burada. Bunu bizə 18,3 gram veribdir. Eləmi? Və 112 gram oksigen də verib. Hə, oksigen də mənə 11 tam, daha doğrusu 2 gram verib. 112 gram da mən saçdım, üzr istəyirəm sizdən. Aha, 11 tam onda 2 gram verib. Mən xloru necə taparam? Xloru mən 18 tam onda 3-dən, baxın, gəlin bura yazın mən, 18 tam onda 3-dən 11 tam onda 2-ni çıxaram ki, mən xlorun gramını tapım. Neçədir? 7 tam onda 1. Elə deyilmi? Aha. Bu nədir? Bu xlordur. İndi mən, baxın, bu düstura əsasən nə edirəm? Yaza bilirəm ki, birləşməmin, belə deyim, formulunu. Aha, gəlin yazaq. Deməli, üzr istəyirəm. 7 tam onda 1-ə, 7 tam onda 1, ah, bizim x-imiz də elə deyil. Ayr x nə olar? 7 tam onda 1 nədir? Xlor. Xlorun nəyə olan nisbəti? Baxın, bizə verilib ayrını. 35 tam onda 5 olan nisbəti. Daha sonra mən yazıram. Nə idi bizə oksigen verilib? 11 tam onda 2 gram oksigenin neçəyə nisbəti? 16-ya nisbəti. Aha, bunların da hər birini biz hesablama nəticəsində ixtisar etsək, deməli, qalır 2-nin 7-yə nisbəti. A-mızı və B-mızı tapdıq, elə deyilmi? O zaman burada da yerinə qoyuruq. Baxın, C variantı bizim doğru cavab variantımızdır. Yəni, bu şəkildə özünü doğrultdu. C variantı bizim doğru cavabımızdır. Bizim 32-ci sualımız da eyni həmən 31-ci sualımız kimidir. Həmən düstura əsasən yazırsınız. Yəni, A-nın B-yə olan nisbəti bərabər olacaq nəyə? Misal üçün, MX-in ARX-ə olan nisbətinə. Mən sizə düsturunu verim. Siz özünüz ilə videonu saxlayın və çalışın, həll edəsiniz. MY-in ARY-ə olan nisbəti. Bunu da siz nə edirsiniz? Birləşmənin sadə formulunu tərtib edə biləcəksiniz. 33-cü suala baxırıq sizinlə birlikdə. Bizə X, Y və Z elementləri verilib və həmçinin onların valentliyinin sabit və yaxud da ki, dəyişkən olduğunu bizdən soruşur. Hətta göstərir, soruşmur, göstərir. Biz sadəcə elementlər təyin etməliyik. Əslində, qalsa biz bunu bilirik, heç də çətin sual deyil. Çünki biz valentliyi mövzusunu öyrənmişik. Ona görə gəlin tərtib edək. Hətta biz bunun bu tipdə suallar işləmişik. Sadəcə bu bizdə qrafik şəkildə verib, bizi yoxlayır. Biz də yoxlayaq, özümüzü göstərək. Deməli, X elementidir, sabit valentlidir, dəyişkən deyil. Baxın, magnezyum sabitdirmi? Bəli, sabitdir. Daha sonra, sink sabitdirmi? Bəli. Xrom sabitdirmi? Xeyr. Sink sabitdirmi? Bəli. Xrom, xeyr. Deməli, Y variantı ilə C variantına baxmayacaq. Daha sonra, Y elementimizə baxırıq. Sabit valentli deyil, dəyişkən valentlidir. Sink sabitdir mi? Bəli, sabitdir. Baxın. Aha, sabit valentlidir. Xrom sabitdir mi? Xeyr, sabit valentli deyil, dəyişkəndir. Bizə nə lazım idi? Dəyişkən lazım idi. D variantına baxıram. Magnezyum sabitdir. Ona görə D variantında götürmürəm, A variantında götürmürəm. Elə mənə qalan nə oldu? Sink sabit, xrom dəyişkən, magnezyum isə sabit oldu. B variantı bizim doğru cavab variantımızdır.
Ve son olarak yekün sualımız 34. sualdır. Yine aynı kayda ile biz bunu hallederik. X, Y, Z elementlerimiz verilib. Lakin bizden bu defa değişken valentini istiyor birinci defa. Baxıram, demir değişken valentidir, elə deyil mi? Fosfor da değişkendir. Demir değişkendir, kalsiyum ve yani bu kalsiyumlar sabit olduğu için D ve Y variantlarına mən baxmıram. Daha sonra bizden Y sabit valentli istiyor. Kalsiyum sabitdir, elə deyil mi? Feriumla, demirle, fosfor sabit olmadığı için B variantı ve C variantı getdi. Ne oldu həqiqətən də? Demir, baxın, dəyişkəndir. Kalsiyum sabitdir, fosfor da dəyişkəndir. Doğru cevap variantımız A variantıdır. Bitti. Biz sizinle valentlik mövzusunun testlerinin izahına baxdıq. Yine tekrar edirəm, əgər hardasa çətinliyiniz oldusa, mütləq mənə şərhlər bölməsində bildirin, yenidən izah edək. Və əgər həmçinin sizdə, əgər kimyadan ödənişli hazırlıq qrupamıza qoşulmaq istəyirsinizsə, Fiz Adres Mərkəzindən 055-527-5599 nömrəsinə zəng edərək qeydiyyatına keçə bilərsiniz. Bizi Instagramdan altdan xətt Elm TV altdan xətt şəklində izləyib son yeniliklərdən xəbərdar ola bilərsiniz. Və həmçinin də Telegramdan Fiz Adres Mərkəzi adlı kanalımıza abunə ola bilərsiniz. Siz oradan sınavların həllinə və həmçinin də pulsuz sınavlarda iştirak edə bilərsiniz kimya fənnindən. Sağ olun, hələlik.